Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambenin 18.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübərovadır. Tisişvili klinikasına koronavirusa yoluxan yeni doğulmuş körpə vəfat etdi. Klinikada 2 həftə müalicə alan 21 günlük körpə İngiliz alfa ştamına yoluxdu. Klinikada digər 2 yetkinlik yaşına çatmayanlara gəlincə həkimin sözlərinə görə onların sağlamlıq vəziyyətləri son dərəcədə ağırdır. Gürcüstanda yeni koronavirus hallarının sayı artır, 24 saat ərzində 1653 yeni yoluxma halı qeyd alındı. Müsbətlilik göstəricisi 4,75%-ə çatdı. Mürəkkəb epidemiya səbəbindən Gürcüstan hökumətinin təcrid və karantin qaydalarının tədqiqinə dair qərarında dəyişiklik edildi. Dəyişikliklərə görə təlimlərdə, konfranslarda, trening və seminarlarda iştirak edənlərə yalnız PCR test əsasında icazə veriləcək. Lakin düşərgə tipli yığınacaqlar qadağandır və 18 yaşına dək böyüklər üçün idman turnirlərinə və məşqlərə yalnız PCR test əsasında icazə verilir. Bugündən ölkədə Pfizer ilə aşılama prosesi başlayıb. Peyvənləmə 3 şəhərdə aparılır. Tbilisi, Kutaisi və Batumi. Bunun üçün 7 tibbi klinika ayrılıb. 8 kabinə Pfizer ilə aşılanmaq üçün Tbilisi Respublika xəstəxanasına açıldı. Bir neçə gün əvvəl ölkəyə 28 min doza Pfizer peyvəndi gəldi. 12 min doza peyvənd sifariş edildi və bütün yerlər doldu. Qeydiyyat prosesi ciddi problemlərlə baş verdi. Gürcüstan Müdafiə Qüvvələrində kütləvi peyvənd prosesi davam edir. 3-cü Piyada Briqadasının şəxsi heyəti Müdafiə Nazirliyinin Georgi Abramovişvili Hərbi Hospitalının Kutaisi Tibb Mərkəzinə peyvənd edildi. Termoskrining və qeydiyyatdan keçdikdən sonra həkim hərbi qulluqçularla söhbət etdi. Peyvənddən sonra Müdafiə Qüvvələrinin nümayəndələri həkim nəzarətində olduqları təcridxanaya hərəkət etdilər. Şiddət qəbul edilməzdir. Gürcüstan səlahiyyətlərindən şiddətə təhrik edənlər, konstitusiya hüquqlarından din şəkildə istifadə edən vətəndaşlara şiddətlə hücum edənlər üçün nəticələr olacağına dair çox açıq bir mesaj olmalıdır, dedi ABŞ-ın Gürcüstandakı səfiri Kelly Dagnan 5 iyul hadisələri ilə əlaqədar. Onun sözlərinə görə vətəndaşları üçün etibarlı bir mühit təmin etmək hər bir hökumətin əsas vəzifəsidir. ABŞ Dövlət Departamenti ABŞ-ın Gürcüstan Parlamentinin Ali Məhkəmənin 6 hakiminin təsdiqlənməsi barədə 12 iyul tarixli qərarından 19 aprel razılaşmasına zidd olduğunu söyləyən bir bəyanat yaydı. Razılaşma imzalayanları geniş əhatəli və çox partiyalı islahatlar müddətində iddialı ədalət islahatı qəbul edilənə qədər Ali Məhkəmə bütün mövcud təyinatların qaldırılmasına öhdəlik verdi. İqtidar partiyasına daxil olmaqla siyasi liderlərin razılaşması budur. Bunu etməmək Gürcüstan ictimaiyyətinin və beynəlxalq ictimaiyyətinin Gürcüstan ədliyyə sisteminə olan inamını daha da zəiflədəcək və Gürcüstan demokratik inkişafını təhdid edəcək deyə bəyanatda qeyd olunub. Müxalifət ABŞ Dövlət Departamentinin verdiyi tənqidi açıqlamanı narahat edən bir siqnal kimi qiymətləndirir. Onlara görə Gürcü ordusu mövqeyini dəyişməsə, növbəti addım sanksiyalar ola bilər. Hakim komanda gəldikdə Charles Michel sənədini icra etdiklərini söylədilər və qanunverici təyinatından əvvəl islahatın həyata keçirilməsinə tərəfdaşların tövsiyələrini nəzərə aldılar. Media nümayəndələri baş prokurorluğa birgə ərizə verərək, Alt Info platformasının üzvlərinin və fəaliyyətinin müəyyənləşdirilməsi üçün istintaq başlamasını tələb etdilər. Birgə ərizə bir sıra jurnalistlər tərəfindən imzalanıb. Media təmsilçilərinin əsas müstəntiqlərə sualları var. Prokurorluğun özü Alt Info-nun fəaliyyətinə maraqlı olub-olmadığı. Çünki jurnalistlərə bu platformanın videolarında şiddətli ifadələr qeyd olunurdu. Birləşmiş Milli Hərəkatın üzvləri və tərəfdarları Gürcüstanın baş naziri İraqli Qaribaşvilinin iqamətgahı qarşısında mitinq keçiriblər. Etirazçılar baş nazirin istifasını tələb etdilər. Patrul polisi hadisə yerində idi və bir neçə nəfəri ərazidən çıxardı. Bu, polis toplaşanları qanunu qorumağa çağırdıqdan sonra baş verdi. İstintaq hərəkətləri Quran Palavanişvilinin evində və Alt Info-nun ofisində aparılıb. Qonşuların dediyinə görə Quran Palavanişvilinin evində axtarış səhər tezdən başlayıb. Alt Info-nun qurucusu Zurab Maxaradze Tbilisi idarəsinə köçürüldü. Zurab Maxaradze evində istintaq hərəkətləri aparıldıqdan sonra istintaq agentliyinə aparıldı. Maxaradze'nin həyat yoldaşının sözlərinə görə hüquq mühafizə orqanları səhər saat 8 radələrində mənzillərə gəldilər. Eyni zamanda Maxaradze'nin həyat yoldaşı hüquq mühafizə orqanlarının istintaqdan sonra əşyaları evlərindən çıxarıb-çıxarılmadıqları barədə bəyanat vermədi.
İki gün əvvəl qanunsuz əsirlikdən azad edilən Zaza Qaxalacı jurnalistlərlə detallar barədə danışır. Bir il işğal altındakı Çıxınval həbsxanasına vəziyyət necə idi, necə həbs olundu və necə sərbəst buraxıldı? Faktiki rejim tərəfindən ona qarşı irəli sürülən iddialın əsasız olduğunu təsdiqləyir. Zaza Qaxalacı sərhədi pozmadığını deyir. Həbs zamanı Rus hərbiçiləri bir neçə dəfə atəş ediblər, bu zaman o yaralanıb. Dostuna xəbərdarlıq etmək üçün havada yalnız bir dəfə atəş açıb. Zaza Qaxalacı Çıxınval həbsxanasında ona fiziki təzyiq göstərilmədiyini söyləyir. O, Gürcüstan Patriarxına və hökumətinə həmçinin sərbəst buraxılmasına iştirak edənlərə təşəkkür edir. SMK elektrik təchizatı şirkətlərinə qarşı bir neçə on şikayət daxil olub. Abunəçilərin bir hissəsi iyul ayında elektrik enerjisi istehlakı üçün alınan hesabın daha yüksək olduğunu və şirkətlərin əlavə bir haqq tələb etdiklərini söyləyir. SMK hər bir şirkətin araşdırılacağını və artıqlığa riayət edildiyi təqdirdə müştəri vergiyə cəlb ediləcəyini və şirkətlərin cərimələnəcəyini söyləyir. 1 iyul tarixindən etibarən Telasi və Energopro əvəzinə Telmico və Epgeorgia müştərilərə xidmət göstərir. Gürcüstan Çörək Assosiasiyası sədri Malxaz Dolidzin sözlərinə görə çörəyin qiyməti 10 tetri bahalaşıb. Malxaz Dolidzin dediyinə görə qiymət əsasən subsidisiya proqramından istifadə edən şirkətlər tərəfindən artırılıb. Bu sezon 18.00 üçün çatdıracağım son xəbər idi. Sizinlə 20.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.